Ulduz Sarayı Osmanlı səltənətinin ən sonuncu memarlıq incisidir. İstanbul'un mirvarisi Türk-İslam mədəniyyətinin şah əsəridir. Sultan Əbdülhəmidin gələcəklə bağlı böyük planları bu sarayın divarlarının arasında hazırlanmışdı. Türkçülük, turançılıq ideyaları bu saraydan pərvazlanmışdı. Böyüklüyü, gözəlliyi, interyeri, fasad görüntüsü və möhtəşəmliyi bu sarayın necə bir incə zövqlə hazırlanmasından xəbər verir. Bu saray İstanbul'un ən ehtişamlı yerində qurulub. Dəniz sularının nəhayətəsində olan Ulduz Sarayında Osmanlı'nın son sultanları ilə yanaşı Mustafa Kemal Atatürk'ün də böyük xatirələri qorunub saxlanılır. Dekabrın 18-də Doğma Kanalın tamaşaçılarına təqdim olunacaq Osmanlı saraylarının növbəti hissəsində Ulduz Sarayının memarlıq üslubundan bəhs olunur.